Pensiyacılara verilən bir dəfəlik maddi yardımlar gələcəkdə pensiyanın tərkibində hesab olunacaq. Kamil Qaz xəbər verir ki, bunu Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyətinin sədr müavini Zəka Mirzayev sosial saytda deyib. O bildirib ki, qulluq stajına görə əlavələrlə pensiya təyin edilən şəxslərə gələcəkdə veriləcək yardımlar yeni qaydada hesab olunacaq. Hərbçilərin pensiya məbləğində vəzifə maaşı müəyyən məbləği təşkil edir. Ötən ilin sonlarında müvafiq sərəncamla hərbi rütbəli şəxslərin vəzifə maaşlarına 20% məbləğində əlavə edilib. Hesablama göstərir ki, bu da onların əmək pensiyalarının artımının 9,2% məbləğində olması idi. Ancaq yeni sərəncamla olacaq maddi yardım isə 10% təşkil edir. Hətta bu, hər kəsin əmək pensiyasının 10% məbləğindədir. Zəkə Mirzayev əlavə edib ki, pensiyasının vəzifə maaşlarında artım məfhumu yoxdur. Hərbi qulluqçunun vəzifə maaşında artım ola bilər. Pensiyası olan dövlət qulluqçunun vəzifə maaşı ola bilməz. Qızıl verib pul götürənlər və qoyduqları girovu geri ala bilməyənlər. Lombardlardan kredit götürənlərin rastlaşdıqları problemlər bitmir. Bəziləri müəyyən borç müqabilində qoyduqları girovları sonradan geri ala bilmədiklərini, bəziləri isə girovlarını götürməyə gedərkən lombardın yerləşdiyi ofisin yerində tapmadıqlarını iddia edirlər. Vəkillər kollegiyasının üzvü hüquqşünas Emin Kiçikbəyov deyir ki, bu cür şikayətlərdə ona mütəmadi müraciətlər olur. Hüquqşünas belə problemlərin kökündə tərəflər arasında bağlanan müqavilələrin dayandığını bildirir. Hüquqşünas bu cür məsələlərdə bankların daha etibarlı olduğunu qeyd edir. Onun fikrincə, müqavilə şərtləri əvvəlcədən vəkillə məsləhətləşdirilirsə, mübahisələrini də sayı azalar. Artıq belə problemlər də həllini tapa bilər. Belə ki, Millət Vəkili Vüqar Bayramov Milli Məclisdə lombardlar haqqında qanun layihəsinin müzakirəyə çıxarılacağını deyir. Vüqar Bayramov onda qeyd edir ki, qanun layihəsinin hazırlanmasında məqsəd fəaliyyətin məhdudlaşdırılmasına yox, hesabatlı sistemin yaradılmasına nail olmaqdır. Bu qanun layihəsi həm də lombardlar arasında rəqabətin artmasına və faiz dərəcələrinin aşağı düşməsinə səbəb ola bilər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi vəfat edən şəxslərin vaxtı ilə topladığı pensiya kapitalının taleyinə aydınlıq gətirib. Nazirlikdən bildirilib ki, sığorta olunan pensiya yaşına çatdıqda və ya pensiya yaşına çatana dək 50-yə məruz qaldıqda, onun ödəmiş olduğu sosial sığorta haqları hesabına fərdi hesabında toplanan pensiya kapitalı əsasında ona təyin olunacaq aylıq pensiyanın məbləği müəyyən edilir. Qeyd olunub ki, sığorta olunan vəfat etdiyi halda isə onun ödəmiş olduğu məcburi dövlət sosial sığorta haqlarının müqabilində ailə üzvlərinə pensiya təyin edilərək ödənilir. 18 yaşına dək övladları əyəni oxuyarlarsa, 23 yaşına dək bu pensiyanı alırlar. 18 yaşı olmazdan əvvəl sağlamlıq imkanlarının məhdudluğu müəyyən edilmiş övladların əlilliyi 18 yaşdan sonra da davam edərsə, onlar da bu pensiyanı almaqda davam edirlər. Bundan əlavə, sığorta olunanın ödəmiş olduğu məcburi dövlət sosial sığorta haqlarının əsasında onun digər ailə üzvləri yeni pensiya yaşına çatmış arvadı, anası, atası, həmçinin birinci və ya ikinci dərəcə əlli olmuş arvadı, əri, anası, atası da istifadə etməklə əmək pensiyası ala bilirlər. Yəni, şəxsin topladığı pensiya kapitalı o vəfat etdikdə də ailə üzvlərinin sosial təminatına yönəldilir. Pensiyalarda edilən artımlar, həmçinin hər ilin əvvəlində indeksasiya nəticəsində edilən artımlar ailə başını itirməyə görə ödənilən pensiyalara da şamil olunur. Qeyd edək ki, yanvarın 26-sında Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclası keçirilib. İclasda deputatlar şəxs vəfat edərkən onun pensiya kapitalının taleyi, əllik və əlliyin təyinatı məsələləri ilə bağlı rəylərini səsləndiriblər. Daha sonra isə aprel ayında Milli Məclisin iclasında bununla bağlı, yəni şəxs vəfat edərkən onun pensiya kapitalının taleyi ilə bağlı qərar qəbul olunub. Belə ki, şəxs vəfat edərkən illər sonra onun ailəsinin pensiya əldə etmək hüququ yarandıqda, həmin şəxsin pensiya kapitalı da indeksasiya olunaraq artırılır. Bundan başqa Milli Məclisdə əmək pensiyaları sayəsində aparılan islahatlar, nəticələr, çətinliklər və perspektivlər mövzusunda dinləmə keçirilib. Dinləmələrdə şəxs vəfat edərkən onun pensiya kapitalının taleyi məsələsi də müzakirə predmeti olub. Məlum olduğu kimi, iyulun 1-dən etibarən Azərbaycanda 52 yeni meyarlara təyin edilir. Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilmiş 50-in müəyyən olması meyarları artıq qüvvəyə minib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 50 siyasət şöbəsinin müdiri Sabir Qocayev yeni meyarlarla bağlı Qafqaz İnfonun suallarını cavablandırıb.
İyulun 1-dən tətbiq olunan yeni meyarlara mətbuatda müəyyən qədər aydınlıq gətirilib. İstərdik ki, bu barədə daha detallı danışasınız. Hansı əsaslı dəyişikliklər olacaq? Bundan əvvəl qüvvədə olan 50 müəyyən olması meyarları ilə bağlı sənədə əsasən 3 dərəcə 50 müəyyən edilirdi. İyulun 1-dən etibarən isə qüvvəyə minən yeni 50 meyarlarında isə yanaşma fərqlidir. 35-100% aralığında orqanizm funksiyalarının pozulması ilə bağlı 50-nin müəyyən olması həyata keçirilir. Tək yenilik qanunvericilikdə 50-yə əsas verən bəndlərin sayının artırılması deyil. Yeni sənəddə bu say 4,4 dəfə artırılıb. Bu o deməkdir ki, əvvəlki qanunvericilikdə 50 alması mümkün olmayan insanlar yeni sənədlə 50 əldə edə biləcəklər. Bu sənədin bir çox üstünlükləri var. İstənilən 50 dərəcəsindən 15 il 50 olan şəxslərə növbəti dəfə 50 müddətsiz veriləcək. Məsələn, adam ola bilər ki, 5 il 2-ci dərəcə 50 olub, 5 il 3-cü dərəcə 50 olub, 5 ildə sağlamlıq imkanları məhdud uşaq olub. İndiki sənədlə buna heç cür müddətsiz 50 təyinatı aparmaq mümkün deyil. Yeni qanunvericilikdə isə 15 il fərqli dərəcələrdən olsa bilə 50-yi varsa həmin şəxsə müddətsiz 50 təyinatı aparılır. Digər vacib məsələ sağlamlıq imkanları məhdud uşaqlarla bağlıdır. Hazırda ağırlığından asılı olmayan bütün uşaqlara eyni dərəcə tətbiq edilir. Onların hamısı nə qədər ağır xəstə olmasından asılı olmayaraq eyni ödənişi 200 manat 50-yə görə müavinət alırlar və 80 manat onlara qulluq edən şəxsə verilir. Yeni meyarlarda bu yanaşma aradan qaldırıldı. Uşaqlara da diaqnozdan asılı olaraq ömürlük 50 təyinat aparılacaq və ödənişlər alacaqlar. İndiyə qədər 50 olan şəxslər də təkrar yoxlamadan keçməlidirlərmi? İndiyə qədər 50 olan şəxslərdə təkrar yoxlama aparılmayacaq. Bundan sonra yeni müraciətlər yeni meyarlar əsasında qiymətləndiriləcək. Həmçinin şəxsdə olan bir neçə diaqnoz 50 təyinatında nəzərə alınacaq. Məsələn, A xəstəliyi üzrə şəxsə 40%, B xəstəliyinə görə 80% 50 verilir. Bundan əvvəlki halda bunları birləşdirib daha ağır dərəcə vermək mümkün deyildi. Yeni meyarlarda 2 diaqnoz üzrə 50 təyinatı aparmaq mümkün olursa, onlar birləşdirilir. Ən yüksək dərəcə 10% artırılır. Bu zaman ən yüksək müddət hansıdırsa, o seçilir. Həmçinin 50-nin ən üstün səbəb əlaqəsi seçiləcək. Bu sənəd vətəndaşların sosial müdafiəsinə yönəldilmiş sənəddir və müstəqillik tariximizdə 50 sayəsində ən böyük əhatəli islahatdır. Yeni meyarların tətbiq olmasından sonra 50 təyinatda imkan verən xəstəliklərin sayı nə qədər olacaq? Bundan əvvəl qüvvədə olan qanuna görə 152 meyar var idi. Yeni sənəddə isə bu daha da genişdir, meyarların sayı 4 dəfədən çox artırıldı. Bir çox xəstəliklər əvvəlki qanunda yox idi deyə 50 təyinatı aparıla bilmirdi. Burada təxminən 650-700 ətrafında meyardan söhbət gedir. Dövlət 50-lik əlamətinə görə hər hansı ayrı seçkiliyə yol vermədən cəmiyyət həyatının bütün sahələrində iştirak etmək üçün digər şəxslərlə bərabər imkanlar, öz fərdi qabiliyyətlərinə və maraqlarına uyğun həyat sürməsi üçün lazımi şərait yaradılmasına, 50-yə səbəb olan risklərin aradan qaldırılmasına və ya azaldılmasına, 50 olan şəxslərin reabilitasiyasına və hər tərəfli inkişafına təminat verir. Dövlət 50-yə olan şəxslərin təhsil alması və peşə hazırlığı keçməsi üçün lazımi şərait yaradılmasına, o cümlədən ünsiyyət formalarından istifadənin mənimsənilməsinə və 50-yə olan şəxslərin təhsilinin təhsil haqqında Azərbaycan Respublikasının qanunu uyğun olaraq onlar üçün uyğun dildə və üsullarla həyata keçirilməsinə təminat verir. Dövlət 50-yə olan şəxslərin işgəncələrə və digər qəddar, qeyri-insani və ya rəyəqəti alçaldan rəftar və cəzalara məruz qalmamasına, onların yaşayış yerində və yaşayış yerindən kənarda istismarın, zorakılığın, təhqirin bütün formalarından müdafiəsinə, şəxsi həyatının toxunulmazlığına təminat verir. 50 olan şəxslərin hüquq və qanuni mənafilərini inzibati qaydada və məhkəmə qaydasında müdafiə etmək hüququ vardır. Dövlət 50 olan şəxslərin qeyri-hökumət təşkilatlarına qanunla müəyyən edilmiş hüquqlarını həyata keçirmək üçün şərait yaradılmasına təminat verir. Hərbi hava qüvvələrinin hava hücumundan müdafiə bölmələrində sutka boyu fasiləsiz olaraq xidmət aparılır. Hava məkanımız daima izlənilir və müvafiq tədbirlər görülür. Bu barədə konkret AZA Müdafiə Nazirliyinə məlumat verilib. Yüksək döyüş hazırlığının nəticəsidir ki, hava hücumundan müdafiə bölmələrinin sayıqlığı sayəsində avqustun 13-ü Şuşa şəhəri ətrafında bölmələrimizin mövqeləri üzərində kəşfiyyat məqsədli uçuşlar həyata keçirməyə cəhd göstərən qanunsuz erməni silahlı dəstələrinə məxsus kvadrokopter aşkar edilmiş və xüsusi üsulla indirilərək ələ keçirilib.
Azərbaycan-Ermənistan dövlət sərhədində eləcə də Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində döyüş növbətçiliyi aparan ordumuzun şəxsi heyəti istənilən təxribatın qarşısını almağa hazırdır. Məlumat da qeyd olunub. Prezident İlham Əliyev dövlət ümumi təhsil müəssisələrinin rəhbər işçilərinin və həmin təhsil müəssisələrinin təhsil verənlərinin vəzifə maaşlarına aylıq əlavələr müəyyən edilməsi haqqında fərman imzalayıb. Qəzər xəbəri məlumatına görə fərmana əsasən 2022-ci il sentyabrın 1-dən dövlət ümumi təhsil müəssisələrinin aşağıdakı rəhbər işçilərinin və həmin təhsil müəssisələrinin sertifikatlaşdırmadan keçən təhsil verənlərinin vəzifə maaşlarına aylıq əlavə müəyyən edilib. Direktor və direktor müavinlərinin təhsil alanların sayına görə, təhsil verənlərin isə sertifikatlaşdırmanın nəticəsinə görə. Nazirlər Kabineti nəzərdə tutulan əlavələrin məbləğlərini 2022-ci il sentyabrın 1-dək təsdiq etsin və bu barədə Azərbaycan Respublikasının prezidentinə məlumat verməlidir.